izleyicilerim, sizi Zabraqdan salamlayıram. Bugün sizə Zabraqda 75 nömrəli məktəbin yaxınlığında, magistrala yaxın, yəni kəndin çox qutaracağı deyil. 2-6 sotun içində yerləşən 5 otaqlı evi sizə təqdim edirəm. Əzizlərim, ev o divarı qalın o qədim evlərdəndir. Çünki bu dəqiqə kupçalı evlərin çoxusu. Bu evlərdə yaşayış üçün, yəni bildiyiniz kimi, bu evlər çox gözəldir. Bu təqdim elədiyim evin qonaq otağı idi, bir dənə də yataq otağını təqdim elədik. Bu üçüncü otaqdır. Bu isə dördüncü otaqdır. Ailə otağıdır. Bu da bizim 5-ci otağımız, uşaq otağı. Bu mətbəx. Bu isə sanuzel. Əzizlərim, gördüyünüz kimi evin üstü kimi də altında bu cür bu boyda yer var. Həyətə maşın girir. Sənəti də qufçadır. Qiyməti 65 min manatdır. Real alıcı üçün razılaşma evi yəsərəfindən olacaq.